Salam dəyərli izləyicilər, mən Vəfa müəllimə. Bugün də sizinlə 6-cı sinif Rus bölməsi şagirdləri üçün Azərbaycan dili dərsliyinin 65-ci səhifəsindəki tapşırıqları yerinə yetirəcəyik. İzahları sadə, aydın şəkildə izah edəcəyim. Ona görə də videonu sona qədər izləyin. Başladıq. Tapşırığımız yazı tapşırıqlarıdır. Baxırıq, A tapşırığında cümlələrdə işlənmiş sayların məna növünü və aid olduğu sözü müəyyən edin. Saylardan sonra gələn isimlərin təkdə, yoxsa cəmdə işləndiyini qeyd edin. Gəlin birinci cümləyə baxaq. Şahın 40 otaqdan ibarət böyük sarayı var idi. 40 otaqdan. Burada 40 miqdar sayıdır və ondan sonraki isim otaqdan sözü təkdə işlənmişdir. Binanın qarşısında onlarla adam dayanmışdı. Burada isə qeyri-müəyyən saydı və adam sözü isim təkdə işlənmişdi. Üçüncü, 10-cu siniflər tədbirdə fəal iştirak etdilər. Deməli, 10-cu sıra sayıdır, siniflər cəmdə verilmişdi. 10-cu sinifdə deyilə bilər. Yəni, sıra saylarından sonra siniflər, sinif və siniflər sözünün işlənməsi cümləmizdən asılı olaraq dəyişə bilər. Dördüncü cümlə, tarlanın 1/3 hissəsinə buğda əkilmişdi. Burada isə kəsr saydı və kəsr saydan sonra hissəsinə daha doğrusu təkdə işlənmiş isim verilmişdi cümləmizdə. Belə, dəyərli izləyicilər, bugün biz burada bunları bilməliyik bölməsində saylardan sonra isimlərin təkdə və ya cəmdə olmasını öyrənəcəyik. Gəlin ilk öncə saylar bölməsini bir xatırlayaq. Say nə idi? Əşyanın sırasını və miqdarını bildirən nitq hissəsi idi. Və saylar da bildiyiniz kimi miqdar sayları sıra sayları olaraq iki yerə bölünürdü. Miqdar sayları da özlüyündə müəyyən miqdar saylar, qeyri-müəyyən miqdar saylar və kəsr sayları olmaqla 3 hissəyə bölünürdü. Miqdar saylarının sonuna ıncı, inci, uncu şəkilçiləri artırmaqla biz sıra saylarını yaradırdıq, yəni düzəldə bilirik. Məsələn, 20 sözünə 20-ci, 1 sözünə 1-ci, 5 sözünə 5-ci kimi artırırıq və sayların yazı qaydasında yadınızda keçmişdik ki, inci, uncu şəkilçisinin yalnız sonuncu c, cu hissəsi yazıda qeyd olunur, əgər rəqəmlə yazırıqsa. Gəlin, burada isə artıq bilirik ki, saylar da əşyanın sayını, miqdarını bildirir və ondan sonra saylardan sonra gələn isimlər bəzən təkdə, bəzən isə cəmdə işlənə bilir. Gəlin qaydamızı oxuyaq. Müəyyən miqdar sayları ilə işlənən isimlər təkdə olur. Deməli, müəyyən miqdar sayı. Nümunə 3 alma, 5 dəftər, 3, məsələn, 13 şagird. Görürsünüz, alma sözü burada necə işləndi? Təkdə. Deməli, müəyyən miqdar saydan sonra isimlər təkdə olur. Bir çox, bir sıra saylarından sonra gələn isimlər həmişə cəmdə işlənəcəkdir. Həmişə bu birləşmədən sonra isimimiz cəmdə olacaq. Bir sıra şəhərlər, bir çox həkimlər, bir sıra məsələlər, bunlar cümlə daxilində həmişə cəmdə işlənir. Çox, çoxlu, yüzlərlə, onlarla qeyri-müəyyən saylarıdır ki, bu saylardan sonra gələn isimlər həm təkdə, həm də cəmdə ola bilər. Məsələn, çoxlu kitablar, yüzlərlə insan. Digər qeyri-müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə olacaqdır. Hansı sözlərdir? Hansı saylar daha doğrusu? 2-3 dəftər, xeyli iş, bir neçə şagird, az tapşırıq və s. Sıra sayları ilə işlənən isimlər həm təkdə, həm də cəmdə ola bilər. Bu, 21-ci əsr və ya 20-ci illər. Dediyim kimi, bu da cümlənin quruluşundan asılı və məzmunundan asılı olaraq dəyişə bilər. Gəlin indi dediyimiz tapşırıqları, daha doğrusu qaydanı B tapşırığında yerinə yetirək. Baxırıq, nöqtələrin yerinə uyğun isimləri artırıb cümlələri tamamlayın. Qaydaya əsasən həmin isimlərin təkdə və ya cəmdə işlənməsini əsaslandırın. Gəlin baxaq, müsabiqədə 20
şagird iştirak edirdi. Dediyimiz kimi, baxın, müəyyən miqdar sayından sonra təkdə işlənən isim təkdə olacaq. Bir sıra sözü var, bir sıradan sonra isə isim mütləq cəmdə olur. O yüzden bir sıra, məsələn, mənim üçün tam aydın olur. Bir sıra tutaq ki, suallar, məsələlər mənim üçün tam aydın olmadı. Bu işdə mənə kömək etmək üçün 2-3 adam lazımdır və ya fəhlə lazımdır. Görürsünüz, burada da 2-3 qeyri-müəyyən sayından sonra da isim təkdə işlənir. Birinci düzdüyüm kitablar bu il nəşr olunmuşdu. Birinci rəfə və ya rəflərə düzdüyüm kitablar bu il nəşr olmuşdu. Burada sıra sayına, baxın, sonuncu sıra sayı, isimlər həm təkdə, həm də cəmdə ola bilir. Bəli, burada da həm rəf, həm də rəflər sözü yaza bilərik. Vərəqin 1/4 hissəsi boş qalmışdı. Kəsir sayından sonra da isim təkdə işlənir. Belə əziz izləyicilər, burada yenə də yazılar, müsabiqədə 20 şagird iştirak edirdi. Bir sıra suallar mənim üçün tam aydın olmadı. Bu işdə mənə kömək etmək üçün 2-3 adam lazımdır. Birinci rəf və ya birinci rəflərə düzdüyüm kitablar bu il nəşr olunmuşdu. Vərəqin 1/4 hissəsi boş qalmışdı. Belə şagirdlər, belə deməli sözləri lazım olan hissələrə yazdıq. Keçək C tapşırığına. C tapşırığında oxuyuruq. Hansı cümlədə saydan sonra işlənən isim cəmdə olmalıdır? 1. Mənim bu haqda az məlumatım var. Az məlumatlarım var deyə bilmərik. Konsertin birinci hissəsi daha maraqlı keçdi. Hissələri deyə bilmirik. Dünyada bir çox möcüzənin sirri hələ də açılmamışdı. Burada diqqət edirik, bir çox sözü olduğuna görə, bir çoxdan sonra bizdə həmişə isim necə gələcəkdir? Bir çox, üzr istəyirəm, səhv yazdım. Bir çox sözü olduğuna görə ifadə. Burada möcüzə yox, möcüzələrin sirri hələ də açılmamışdı. Mən rəfdən 2 kitab götürdüm. 5-6 uşaq bir yerə toplaşıb söhbət edirdi. O yüzden bizim tapşırığımızda doğru variantımız oldu C variantı. Yəni burada möcüzənin yox, möcüzələrin sözü. Tapşırıqlarımızın da doğrusu izahında artıq Ç tapşırığına çatmışıq. Ç tapşırığında cümlədə sayla işlənən isimlərlə bağlı səhvləri tapıb düzəldin. İdarənin həyətində xeyli adamlar sözündə biz neynəyəcəyik? Deməli, adamlar yox, adam toplaşmışdı. Sonra onların evi 3-cü mərtəbələrdə yerləşir. Xeyr, burada 3-cü mərtəbədə yerləşir. Bəli, sıra sayından sonra mərtəbələr yazıla bilər. Sadəcə burada bir evdən söhbət gedir. Onların evi. Yəni bir evdən söhbət getdiyinə görə təbii ki, bir evdə yalnız bir mərtəbədə yerləşir. Təkdə işlənəcəkdir. Arximedin həyatı ilə bağlı bir çox əhvalat danışılır. Biz dedik ki, bir çox sözündən sonra əhvalatlar danışılır. Piroqun xəmirinə 3 yumurtalar qatmışam. Xeyr. Burada isə yumurta sözü təkdə olacaqdır. Piroqun xəmirinə 3 yumurta qatmışam. Gənc olmasına baxmayaraq artıq bir sıra ekspedisiyada iştirak etmişdi. Görürsünüzmü? Bir sıra sözü olduğuna görə ekspedisiyada yox, ekspedisiyalarda iştirak etmişdi. Cəmdə işlənəcəkdir. Belə dəyərli izləyicilər, sonuncu tapşırığımızı da bu qaydada yerinə yetirmiş olduq. Suallarınız yaranarsa, hansı mövzuda ümumiyyətlə dərsimizə aid və ya başqa anlaşılmayan nə isə sualınız qalmış olsa, qeyd edə bilərsiniz. Suallarınızı məmnuniyyətlə cavablandırmağa hazıram. Hər kəsə uğurlar, gələn dərs izahlarında görüşənə qədər.